Hacıqabul rayonunun Navahı kəndində yangın baş verib. APA xəbər verir ki, yangın nəticəsində yaşayış evinin damı uçub. Hadisə nəticəsində Abuşova Aybəniz yolçu qızı, Abuşova Sara, Sadıqova Zəhra Elçin qızı, Sadıqov Elgün Elçin oğlu, Mahmudov Mütəllim Əliyar oğlu yangın nəticəsində həlak olublar. Daha iki nəfər yanıq xəsarətləri ilə xəstəxanaya yerləşdiriliblər. Hacıqabul rayonunun Navahı qəsəbəsində 2 mərtəbəli yataqxana binasında baş vermiş yangın Fövqəladə Hallar Nazirliyinin yangından mühafizə bölmələri tərəfindən söndürülüb.